Salam əziz kitab oxuyanlar və oxumayanlar. Obrazlar və adamların 3-cü bölümündə sizləri xoş gördük. Bugün müzakirə edəcəyimiz əsərdə müəllif bu cür fikirləşir. Günəş məzarın da üstünə düşəndə adam öz başdaşında gülümsəməyə başlayır. Və yaxud fikirlərini bu cür əsaslandırır. Onun üçün həyatın hər yanı daş qırıntıları, qəlpələr, toz duman idi. Dəfələrlə əl atıb ölçüsündən çölə çıxmaq istəmişdi. Qızı və oğlundan başqa tutacağı heç bir şey olmamışdı. Dəfələrlə axı nəyə lazımdır yaşamaq demişdi. Həyatın qanunlarına tüpürüb intihar etmək istəmişdi. Demişdi həyat kimdir, hara unutulasıdır ki, mənim murdar bir qocaya çevirib özü istədiyi vaxt öldürsün. Həyat kimdir ki, bir gün axşam işdən çıxıb balama oyuncaq alıb yanına gedəndə məni küçədə infarkt eləsin, ağzı üstə yıxılam palçığın içinə. Biz bu müəllifi həmişə sosial, siyasi suallara cavablandıran yazısı kimi görmüşük, dinləmişik. Amma onun əsərlərinin müzakirə predmetinə çevrildiyini asallarda müşahidə etmişik. Kəramət, bu dəfə söz ədəbiyyatın və Əlqəmə romanınındır. Səni xoş gördük, səni salamlayıram. Necəsən? Çox sağ ol, xoş gördük. Təşəkkür edirəm. Necəsən? Yəni, necə bu sual bəlkə də bəşəriyyətin ən çətin sualıdır. Yəni, bu suala düz cavab vermək çətindir. Çünki özün də bilmirsən necəsən. Yəni, bizim keyfimiz nə kök olanda elə bilirik yaxşıyıq, kədərli olanda elə bilirik pisik. Ona görə necəyəm, bilmirəm. Kəramət, mən də səni öz timsalında salamlayıram. Xoş gəlmişsən. İstəyirəm elə keçək birbaşa mətləbə. Kəramət, Əlqəmə nə qədər özündür, nə qədər sənsən? Əlqəmə ədəbiyyat mənim nəzərimcə, yəni təbii ki, mən öz düşüncələrimi deyirəm. Ədəbiyyat nə qədər uydurursan uydur, onun bir ayağı həyata dirənməlidir. Dirənməyəndə ədəbiyyat ola bilmir. Amma həyatda hər şeyi olduğu kimi götürüb yazmaq da ədəbiyyat deyil. Ədəbiyyat həyatı belə deyim, rəngləməkdir. O boyalarla. Əlqəmə təbii ki çox hissəsi öz obrazımdır. Yəni avtobioqraf. Avtobioqraf bilsən, əslində yazıçının bütün obrazları onun özüdür. Bütün obraz. Sən təsəvvür edə biləm, ən alçaq, şərəfsiz bir obraz yaradırsan. O kimdir? Özünsən də. Səndə o şərəfsiz duyğular, hisslər olmasa. Onu necə yaza bilərsən? Onu necə yaza bilərsən? Sən o duyğularını aktivləşdirirsən də. İşə salırsan. Əlbəttə. Mexanika. İnsan içində, yəni hər hiləgər, məsələn, bir insan duyğular da var, mələk duyğular da var. Sadəcə indi başqaları onu əmələ çevirir, yazıçılar onu yaradıcılığa çevirir. Məsələn, Əlqəmə əslində təkcə bir yazıçının yox, həm də elə Azərbaycan insanının özünü tapa bilməyən bir Azərbaycan insanının obrazıdır həm də. Əlqəmə həm də özünü tapmamışdır. Əlqəmə yazıçıdır. İndi tamaşaçılar bilir. Əlqəmə yazıçıdır. Demək, o psixoloji cəhətdən o qədər belə gərgin bir adamdır. Həyatı o qədər belə dərindən yaşayır. Psixiatra gedir, həkim yanına, psixoloqa gedir, hərə bir məsləhət, bir Hətta əsərdə də var ki, o qədər dedilər ki, sakit ol. Axırda bu Əlqəmə həkim buna deyir ki, sən elə bir adamsan ki, sən nə dərmandan müalicə eləmək mümkündür, nə də sözlə. Sən ancaq özün xilas eləyə bilərsən. Neyniyim, deyir, heç nə, deyil, gül, dünyanın həyatı vecini alma.
Yəni nə dəlisən, nə ağıllısan. Əlqəmə də yazmışam orada ki, O qədər Əlqəmə də güldü. yalandan o qədər öz-özünə dedi, güldü, axırda Yüngül oldu oldu. bambılı. Hamılı. Axırda oldu bambılı bir adam. Məsələn, Əlqəmənin adına yazılmış belə məsəl üçün Əlqəmənin başına gələn əhvalatların hamısı ölkədə Gədəbəylilərin, ayrımların dilində lətifələr danışır. Mən bilirəm ki, bu bizim Əlqəmənin başına gəlir. Əlqəmə elə bir adamdır ki, mənim yolun ortasında bir məsələn sim var. Heç kimin ayağına ilişməyəcək. O mütləq o bizim Əlqəmənin ayağına ilişəcək, gələcək evə. Yəni sevgisi də, yaradıcılığı da, həyatı da alay yarımçıq, özünü tapa bilməyən, özünü heç kimə sübut eləyə bilməyən. Bizə ədəbiyyat elə bir şeydir ki, həyatdakı bütün məğlubiyyətlərini sən orada qələbəyə çevirə bilirsən. Məsələn, özünü ola bilər ki, məsələn, nə ata kimi sübut eləyə bilirsən, nə ər kimi, nə oğul kimi, nə dayı, əmi sübut eləyə bilirsən. Hamı da fikirləşir ki, hamının gözündə belə bir qeyri-ciddi bir obrazın var. Girirsən, bir əsər yazırsan. Öz Bu bir ciddiləşdirəsən. Şəxsiyyətini orada təsdiq öz edirsən. əsərinin Allahı olursan. Belə bəndələr yazırsan. Hamı səndən hesablaşır. Artıq ədəbiyyat sənə bu şansı verir ki, sən özünü orada təsdiq edəsən. Əlqəmə də belə bir adam idi. Adamdı, obrazdı. Deyir, məsələn üçün oturur nə qədər romanlar yazır, yarımçıq. Səbri çatmır, hövsələsi çatmır. Bir tərəfdən də şöhrət tapıb, hamı bunu tanıyır. İndi şöhrətin arxasında dayanmağa hünəri çatmır. Bu cəmaət məni niyə tanıyıb? Nəyə görə tanıyıb? Mən neynəmişəm ki, bunlar məni tanıyır, bunlar məni sevir. Gedir qara çöpdə bir babasının o özdə bir damında özə qəribə bir şeydir. Adam belə o kənd evlərində dama belə vesebet qulpu, nə bilim ora təkər, məkər, aram belə oraları qurcalamaq istəyir adam belə maraqlı. Köhnə nə var, nə samakat tapırsan, çıxardırsan, nə bilim orada bir şey. Əlqəmə də gedir oralara eşir. Əslində başlanğıcı da elə oradan başlayır, onun həyatının. O dama çıxmaqdan başlayır. Gedir eşir, orada bir dənə əl yazma tapır. Heybə. Təsəvvür elə o əl yazmanın hamısını götürməyi də şey eləmir, hövsələsi çatmır. 2 dənə orada 2 dənə vərəq cırır. Gəlir bu vərəqi köçürür, verir Oxu Məni qəzetinə. Köşə yazıb ki. Köşə də qanarar üçün. Ki getsin o qanararı alsın, getsin araq içsin, nə bilim. Nəsə elə. Amma əlavələri də olur orada sözsüz ki, improvizasiyaları olur orada. Götürür onu belə köçürür, verir Oxu Mənim qəzetinə. Bu da fikirləşir ki, bunu oxuyan olmayacaq. Oxuyan olmayacaq da, elə qanarar alacaq. Qəzetin bir küncündə qalacaq, ondan o səhər görür ki, bütün ölkəyə yayılıb, roman maraqla qarşılanıb. Əlqəmə yeni roman, gözləyir cəmaət, bu yenə düşür təkərə. Mən nə varım, neyim? Bu roman, sən demə bunun oradan götürdüyü əl yazmada arxiv sənədi imiş. Çox ciddi bir arxiv sənədi imiş. O vaxtı bütün nəslə hatır. 19-cu əsrdə ağır bir cinayət hadisəsinin üstün Gürcüstan, Ermənistan, Azərbaycan, Sovet KGB-ləri bunu məhv eləyib, bu əl yazmanı məhv eləyib. Əlqəmənin babasının babası da bu hadisənin şahidi olub. Onu köçürüb bir yazıya və qalıb bunun damında. Bu götürüb bu əl yazmanı gətirib qəzetə verəndə bu həmin o cinayəti törədən adamların da nəslindən indi yüksək dövlət vəzifələrində işləyən adamlar var. Onlara tanış gəlir bu. Tanış gəlir ki, bu hardan bilir bu hadisəni. Və bu Əlqəməni çox belə ciddi bir killer zad izləməyə başlayır. Fikirləşirlər ki, bu Əlqəmə düşünülmüş, planlaşdırılmış bir şeydir. Buna tapşırıq gəlib, sifariş gəlib. Nə tapşırıq, nə sifariş gedib, oradan bir daha əl yazma keçişdir. Və başlayır Əlqəmədən bir tərəfdən də xalq romanın davamı bundan istəyir. Oxucu tələbatı yaranır. Sonra gedib, nə bu əl yazmanın dalını tapa bilir, evi yandırırlar. Bir tərəfdən cəmaət deyirlər, nə oldu, roman yazırdı. Bunun dalın, bu da başlayır romanın dalın necə davam eləyir.
o əl yazmanı artıq öyrənir ki, bu arxiv sənədi imiş və o əl sənədləri əldə elədiyinə görə Əlqəmənin arxasınca killer salınması prosesi və özünün ölüm səhnəsi. Başqa nə yazsın? Heç. Və bildiniz burada birləşmə. Əsərin ortasında oxumuşam. Hə, oxucular. Əsərin ortasından görürsən belə əsərlə bir əsər belə qalxan xəttlə gedir, birdən bam düşür. Bəli. Bəli, maraqlı. Düşür. Çünki artıq Əlqəmə romanın davamının həqiqətən özü yazır. Və ölüm səhnəsini. Özünün hadisələr dəyişməyə başlayır. Özünün tabutunu qarşılayır. Bəli, başlayır özünün tabutunu qarşılamağa. Maraqlı dialoqlar var. Orada başlayır daxili dialoqlar, obrazlar, asudə, orada qadın, ümumiyyətlə Əlqəmə də elə bir adamdır ki, təsəvvür edirəm. Fağırın biri. Onu fağır ilə vursun. Yox, fağır deyil. Fağır nədir? Şeylə fağır adam. Fağır olar. O adam indi bəlkə də kəsdim sözü, fikrimi tamamlayır, o barədə sənin sualın var. Deyil, sualını verin. Yox, deyil. Sən tamamla, mən deyim. Əlqəmə orada məsələn həyatında o qədər qadın olub. Qadından iyrənib. Gedib kirayə bir ev tutub. Artıq qadının paltarları ilə yaşayır. Bəli, o çox maraqlı yanaşmadır. Təsəvvür elə, bizən hər şeyin xəyalı onun özündən gözəldir. Çünki xəyal qurmaq sənin öz əlindədir deyin. Onu özün düzürsən, qoşursan. İstər qadın, istər həyat, onu özün düzürsən, qoşursan, xəyaldır da. İnsan yaradırsan, onu qucaqlayırsan, onunla nə öpüşürsən, xəyal öz əlindədir, özün düzüb qoyursan. Amma reallıq xəyal qədər gözəl deyil axı. Orada gəlsən sən arzulamadığın bir şey olur da. Yəni canlılardan bezib bir növ cansızlardan canlı yaratmaq. Ona görə də Əlqəmə arzuladığı qadını o paltarların içində təsəvvür eləyir. Məsələn gedir qadın qapının ağzından qadın tuflisi qoyur. Göy evdə kimsə var. Onun hətta pişiyə bənzədir o. Amma indi bir maraqlı bir sual ortaya çıxır ki, o mənə elə gəlirdi bir oxucu kimi məndə belə bir təəssürat yaratdı ki, həmin vaxtda Əlqəmə o paltarların içində Ausdən ancaq özündə təsəvvür eləyir, xəyalında canlandırır. Yoxsa bütün qadınlar? Asidə də o deyildi. Asidə də o deyil idi və bu ayrıca bir sualdır. Amma hardasa itirdiklərini gəlib Asudədə tapmaq istəyir də. Yox, mənə elə gəlmir. Elə bir şey yox idi. Yox, Asidəyə də məsələn ciddi baxa bilmirdi. Bilsən necədir? Orada o Asudənin göbəyinin üstünə pul qoyur. Orada maraqlı indi bax o yardıma düşdü deyir. Pulu Asidə də $200 pul verir. $200 pul verir və orada deyir ki, etirazın qalxmasında dollarla milli pulun çox ciddi fərqi var. Çünki etirazla dollar elə bir qoşa yaranır. Bəs sənə bir dənə sual verim. Bilmirəm. 100 manat nədir? O $100 biraz belə. $100 biraz da o qalxıb düşmə məsələsi. Əsərdə bax o Əlqəmənin bir yazısı kimi həmin həyat qadınlığı eləyən bir qadına $200 pul verir. Hardasa biraz maddiyyatdan əziyyət çəkməyən bir yazısı kimi təsvir verirsən ona. Və orada bu təsvir sənin mənə elə gəlir ya puç olmuş ümidin idi Azərbaycan yazısı ilə bağlı, ya bir utopiya idi. Azərbaycan şairinin yazısını, yazılardan pul qazanan biri kimi görmək istəyirsən, bu sənin arzundur və ya da bu real deyil, bunu yazıda belə təsvir eləmisən əsərdə. Bilirsən, qardaş, mən bütün komplekslərdən uzaq bir adamam. Aha. Yəni yazısı nədir, şey nədir? Məsələn, bir bax bura verilişə gələndə gördüm biri mənə rəydə yazıb ki, sən deyir şəkillərdə boynunu bir büküb durursan ki, cəmaatın sənə yazığı gəlsin, gəlib səndən kitab alsın. Niyə ki? Mənə yazıb da. İndi adamdır da götürüb yazıb da. Mən deyirəm, boynumu bükürəm ki, mənə yazığın gəlsin, adamların gəlib kitab alsınlar, amma almırlar. Və yaxud nə biri görsən orada 3 metr uzunluğunda götürür, mənim haqqımda yazı yazır, deyir kəramət qeyri-ciddi adamdır. Girib yazıram ki, düz deyirsən, rəyimi silir. Nə bilim, biri deyir ki, tutaq ki... Böyük cavab da o. Böyük cavab verirsən. Biri deyir ki, məsələn, mən indi mənlə görüş keçirilir, 50 nəfərlik tədbir keçirilir. Orada 20 manatdan bilet satırlar.
Mən də bunu paylaşmışam öz səhifəmdən ki, bəs canlı görüş, seminar keçiririk, hansısa bir mövzu qoyuruq, orada bilet 20 manatdır. Biri yazır ki, məsəl üçün 20 manata başqa nə daxildir? İndi adamdır da yazır. Mən durum bundan dalaşım. Deyirəm heç nə. 20 manata daxildir. Axırda dombalaq aşacam. Sən bu adamlarla sən yazsan, dur mən nə deyim ondan dalaşım, neyim? Mən bu adamlarla iç-içə girmək istəyirəm. Kontaktım, dilini tutmaq deyəndə yox, öyrənirəm. Kodların öyrənir də, kodların. O məndən öyrənə bilmir, mən ondan öyrənirəm. O başa düşmür, mən niyə onun üçün maraqlıyam? Bilirsən niyə? Mən ona görə onun üçün maraqlıyam ki, mən onu yaxşı öyrənmişəm. Bir növ o şansı qaçırır, amma sən həmin şansı qazanırsan. Əlbəttə, onun ağlı yoxdur mən öyrənsin. Yazısız cəmiyyəti əzbərləyib, cəmiyyət yazısını tanır. Onun ağlı yoxdur mən öyrənsin, amma mənim ağlım var deyin, onu öyrənirəm. Bəli. Bilirsən, ən axmaq adamda da mənim öyrənəcəyim nəsə var. Bilirsən niyə? Çünki o axmaq adamda elə şey var ki, o yaxşı şey onda görünmür, amma məndə görünür. Elə bir zibillikdir. Zibilliyin içində gözəl bir çiçək bitib. Baxırsan, deyirsən, o gözəlliyində çiçək gör gedib harda bitib, zibilliyin içində. Amma məsələ burasında, sən onu zibillik kimi görürsən, çiçək üçün bizən ən vitaminli yerdir ora. Ona görə də həyata yazıçılıq, yəni həm də odur ki, həyata hər şeyin, hamının öz gözü ilə baxa biləsən. Məsələn, tutaq ki, sən bir nə bilim, Çexovun bir hekayəsi var, orada tabut düzəldir kişi, tabut düzəldir. Tabut düzəldir, satır da. Bir gün bu tabut düzəldən kişinin arvadı rəhmətə ölür. Arvadı aparırlar bastırmağa, qəbrə qoyanda kişi o iki daşın arasında əlin tabuta baxıb, tabutu yoxlayır ki, yaxşı düzəltmişəm. Sənətkarlıq. Hələ sənətkar gör o nə qədər psixoloji bir yazıçılıq odur. Minimalist detaldır əslində bu. Əlbəttə, məsələn mənim indi bir romanım var, orada romanın adı Mən necə təkləndimdir. Demək, kirayə ev tutmuşam, orada tək qalıram. Yenə qalıram, yorğun, arğın. Küçədə kitab, avtobioqrafikdir. Küçədə kitablar sat, nə bilim, evə ət almışam. O əti deyirəm bunu bişirəcəm, yeyəcəm. Bir ayda ət qalıb soyuducuda. Axırda əti götürürəm, qoyuram kitablarımı satdığım çantanın içinə qoyuram ki, bayılam, amma anam gilə gedəndə verim anama da, deyim ki, mən bunu bişirə bilmədim ki. Ət yadımdan çıxıb qalıb kitablarımı satdığım çantanın içində və çantanın ağzını açıb oxucuya kitab verəndə gördüm iyi oradan necə gəldi. İndi başqası üçün tamaşaçı deyir bunun başı xarabdır, nədir görün. Həyatdır. Həyatın detalıdır o. Ədəbiyyatın materialı budur. Ədəbiyyat həyatın elə incə nöqtələrinə işıq tutur ki. Heç kimin görmədiyi. Əlbəttə. Qeyri-ciddi adamların fikir vermədiyi, amma yazıçının o minimalist detalı tutma peşəkarlığı var. Və qeyri-ciddi adam, bizən, ciddi və qeyri-ciddi adam anlayışı çox şərtidir. Təbii, razıyam səndən. Ciddi adam da qeyri-ciddi ola bilər anidən. Bizən Azərbaycanda nə ciddi, nə qeyri-ciddi. Yəni, suyu vedrə ilə ölçən deputatı olan ölkədə nə ciddi, nə qeyri-ciddi söhbəti başa düşsən. Mənə çox maraqlıdır ki, nəinki mənə, oxucularıma da, tamaşaçılara da çox maraqlıdır ki, niyə bir yazıcı obrazını seçsin? Niyə müəllim yox? Niyə motorist yox? Niyə bir mexanik yox? Nə bilim, o qədər sahələr var. Niyə həkim yox? Niyə mütləq şəkildə bir yazıçı? Niyə Əlqəmər niyə yazıçı oldu? Əlqəmər həkim də ola bilər. Məndən onda çox şeylər var. Mən həkim deyiləm. Mən dülgər deyiləm. Mən yazıçıyam. Və mən onu daha rahat yazmaq üçün
yazıcı obrazı seçdim də. Yəni bizən o obraz, o xarakteri xüsusiyyətləri, yazıcıya xas xüsusiyyətlərdir. Yəni elə həkim olmur. Yəni o şey bizən yazıcı mən dəfələrlə demişəm, yazıcı o uşağın əlində şar olur, ev külək alır. Göydə fırlayır, gah binanın 10-cu mərtəbəsinə qaldırır, gah aparır dənizin üstünü gəzdirir, gətirir şey. Göydə fırlanır da kimin peçinin turbasına dəyib partlaya şar. Yazıcı da həyatın içində təxminən o cür yaşayır. Ümumiyyətlə, Azərbaycan cəmiyyəti, Azərbaycan xalqı yazıcı tanımır. Bunlar yazıcını necə görüblər? Yəni ad olaraq Kabinetdə görüblər. Yazısını vəzifədə görüblər. Yazıçı deyəndə ağlına yazıçılar verir. Yazıçı gəndə ağlına anarın o yekəyi nəyi və tutub danışmağı, Elçin Əfəndiyev, nə belə yaltaqlansın, məddah, nə bilim, orada ona şeyləsin, burada buna. Belə şey. Titul xətrinə bərabərdə yazsın. Əlbəttə. Amma yazıçı, yəni obrazı necə, yazıçı gedib həyata toxunmalıdır. Həyatın hər yerinə girməlidir, bütün o yırtıq deşiklərə burun soxmalıdır. Başına bizən Azərbaycan elə bir ölkədir ki, burada adamın başına belə bir ciddi bir hadisə də, faciə də gəlmir. Faciə də, yəni sən bu ölkədə başqa nə iş gələ bilər? Ancaq yazıçı ola bilərsən. Yəni yekə bizən faciəmiz də belə gülməlidir biraz, yəni faciə də gəlmir sənin başına. Və bax məsələn avtobiyografik əsər yazmaq üçün, məsəl üçün, ölkən böyük bir ölkə, böyük bir müharibələr, faciələr, fəlakətlər. Nə bu faciələr, fəlakətlər yoxdur, olmayıb, görməmişik. Nə yaşayışımız belə faciəsiz, nə bilim, elə hər şeydən ala yarımçıq bir şeydir də. Nə bir xoşbəxt bir ölkə deyil ki, deyəsən bu xoşbəxtliyi tərənnüm eləyəsən. Nə bilim, bədbəxt bir ölkə deyil ki, bunu bədbəxtçiliyi götürür. Yəni, neyinəyə bilər? Ona görə biz məcburuq belə hadisələri özümüz biraz bölün başın düzəldək. Deyirsən ki, dramatikləşdirək onu. Yazıçının bəxti gətirməlidir ki, başına faciə gəlsin, yoxsa necə? Həyat faciədir onsuz da. O bəxti gətirməlidir deyəndə. Bilirsən, məsəl üçün Çexovun bir sözü var, həyat kədərli bir tələdir. Yəni onsuz da həyat faciə ilə belə insanı qidalandırır. Yox, o mütləq şəkildə yazıçının başına gəlməlidir ki, o bir romana çevirilsin. Bizən başına gəlməlidir deyəndə, bizən bu məşhur söz var, deyir, gedib indi atasının gözünü çıxardır ki, buna da Koroğlu desinlər, Korun oğlu deyirlər. İndi sən gedib yazıçısan deyin, özünün başına faciə gətirməyəcəksən ki, mən bir şey olur ki, mən gedim roman yazım, elə şey olur, yox. Yəni, həyat özü təbii şəkildə bu şeyləri sənə yaşatmalıdır. İndi, bax, ədəbiyyat əslində o həyatı, bundan qabaqçı bir müsahibəmdə demişdim, həyatı studiyaya çevirməkdir. Ona görə də biz məcbursan ki, sən dünyanı, məsəl üçün, gəzməmsən, görməmsən, gedib dünya ilə ünsiyyətdə olmamsan, dünyanı hardan tanıyır Azərbaycan yazıçısı da, məsələn, mən dünyanı hardan tanıyıram? Dünyanı oxuduğum kitablardan tanıyıram da. Bəlkə baxdığın filmlərdən tanıyıram. Hələ baxdığım filmlərdən tanıyıram da. Arada bir açarsan, hansısa bir şəhərə baxarsan, görüm. Ümumiyyətlə, mən belə böyük yazıçı olmaq arzuları var. Onun özü də mənasızdır. Bilirəm ki, dünya ədəbiyyat tarixinə düşən deyiləm, Azərbaycan ədəbiyyat tarixinə də özüm düşmək istəmirəm. Amma düşmüsən də. Yox, bizdən indi kitabdır, yazırıq. Mən sizimdən şey deyim, hər bir dövrün ifadə eləyən, məsələn, yazıçılar olur da. Tutaq ki, 20-ci əsrin əvvəllərində yazıçılar, yüzlərlə yazıçılar olub. O qəzetlərdə, almanaqlarda hamısı çap olunub da. Məsələn, indi onlardan barmaqla sayılacaq 3-5 adam qalıb da ədəbiyyat tarixində. Ona da tərəddüd eləyirlər. Məsələn, Mirzə Cəlli deyirsən, Sabiri deyirsən, nə bilim, Haqverdiyev deyim, kimi deyim.
İndi tutaq ki, Azərbaycan ədəbiyyatının tutaq ki, gələcəkdə bir 50 il sonra, nə 30 il sonra bu dövründən danışanda da burada da bax elə yazıçılar adı çəkiləcək də, kimləri olacaq o bilinmir. Yəni mən tarixdə qalmaq üçün, ədəbiyyat tarixi bu şeylər üçün mən yazmıram. Bir dəqiqə artıq mən məsəl üçün Azərbaycan cəmiyyətinə biraz yad düşüncədir deyir. O bu pul üçün yazır. Dostoyevski gedib qumar oynayıb, qumarda uduzub, gedib naşirlə müqavilə bağlayıb, borcunu ödəməkdən ötürü kitab yazıb, düşüb dünya ədəbiyyat tarixinə. Yəni mən kitab yazıram və satıram. Və özün satırsan. Və özüm satıram. Bununla dolanıram, ehtiyaclarımı ödəyirəm, uşaqlarımı dolandırıram, saxlayıram, qutarda 7-də. İndi o kitab da oradan da dəyərli kitabdırsa, tarix onu yadında saxlayacaq. Lazımsız kitabdırsa, yaddan çıxıb gedəcək. Mən də ədəbiyyat tarixində qalıram, qalmıram da qalmıram. Burada nə var ki? Yəni, mən özümü öldürməliyəm. Əsərdə bu yazıçılardan danışdıq. Salman Ozansı adında bir yazıçı obrazı təsvir edirəmsə, həm də akademik müəllim bir obrazdır. Və onu bir gülməli orada bir cümlə var. Yağlı kafe pişiyinə oxşatmısan. Və həmin Salman Ozansı istəyərdim ki, sənin dilində biraz da geniş izah olunsun, izləyicilərə də tanış olsun o obraz. Bir ədəbiyyat adamı kimi bunu üçümüz də yaxşı bilirik ki, ədəbiyyatımızda söz qatili, məsələn, arıq müəlliflərin, belə deyək də, qanarlarını yeyən, pulunu yeyən kök o qədər müəlliflər var ki, mən sənin o Salman Ozansında bunu gördüm. Belə oxuyan kimi hətta o Salman Ozansı sənin əsərinin baş qəhrəmanı Əlqəməyə deyir ki, bu əsəri pul qarşılığında mənə satmalısan. Satmasan tək qol səni gəlib öldürəcək. Hətta qorxu da gəlir. Salman Ozansının Azərbaycan ədəbiyyatında kimdir prototipi? Ya ümumiyyətlə varmı prototip? Yox, var. Mən bilirəm ki, var. Ya yazıbsa yəqin ki Özü var. çoxdur. Bilirsən, At çəkməsən də olar, amma mən məqsəd bir şey deyim, ümumiyyətlə həm də biraz Salman Ozansıdan danış, biraz bu obrazından bir danış. bir insan bütövlükdə ədəbiyyat üçün obraz ola bilmir həyatda. Aha. Yəni sən elə bilən ki, hərədən bir xarakteri xüsusiyyəti götürürsən və obraz düzəldirsən. Məsələn, həyatın özündə də, məsələn, bir qız sevirsən, birinin qaşı gözünə xoşuna gəlir, birinin gözü, birinin, nə bilim, beli, birinin orası, burası. Hərəsində bir şey olur da, onları tapıb bir yerə cəmləyənə kimi, yəni, ömür çatmır. Əvvəl təcrübən də çatmır ki, biləsən ki, həyat elə budur. Hər şeyin, hər tikəsi bir tərəfdə. Yəni, həyatı tam tanıya bilmirsən. Əlbəttə, bu elmlərdə bir 4-5 çayxana var. Birində Wi-Fi yoxdur. Aha. Nə bilim, birində tualet yoxdur. Birində nəm çay bahadır, birində nəm, hərəsində nəsə yox. Problem var. Və belə həyatın hər yeri, məsəl üçün, adamlarda var, məsəl üçün. Sən axtardığın şey onda var, bunda yoxdur, bunda yoxdur, bunda yoxdur və belə tamamdır. Yoxdulardan var yaradırsan da. Amma ədəbiyyat sənə bir imkan verir ki, o arzuladığın obraz öz əlindədir də. Hərədən bir xüsusiyyəti götürüb, orada bir obraz yaradasın. Salman Ozansı da Azərbaycan ədəbiyyatında o yağlı pişiyə, kafe pişiyinə oxşayan adamların obrazıdır. Belə kök, belə yanaqlarından da qan damcılayır, belə. Belə bir obrazdır. Onun konkret məsəl üçün adını götürmək ki, filan kəsdir, o deyil filan kəsdir, bu teyzən özün ağlından kim keçirsə odur. Yəni, bu ədəbiyyat camiyyəsi o obrazı yaradıb da sənə? Əlbəttə. O gördüyün o camiyyənin içindəki adamlar yaradıb da. Əlbəttə. O, məsəl üçün, 8-ci gün romanımda da elə bir obraz var. Bir şairlərin belinə minib gəzir. O da bizim bu ədəbiyyat camiyyəsində kimlər, o qədər elə adamlar tapa bilərsən. O qədər deyəndə, yəni gözün qabağına gələcək ki, bu kimə oxşuyur.
Yəni ədəbi dillə desək antagonist obrazdır, həm də biraz kriminallığı var, elə bir Salman Oğuzhançının. Yəni öldürərəm, kəsərəm. O da. Yəni Əlqəmə nə qədər özünsənsə, demək Salman Oğuzhançı da hardasa ətrafındakılardan biridir. Yəni o da bu ədəbi mühitdə bir yazıçıdır, o da bu ədəbi mühitdə bir şairdir. Əlqəmə tam mən deyiləm də. Hətta müəyyən qədər təbii ki. Əlqəmdə orada özü götürüb köçürməmsən ki, məsəl üçün orada. Məsələn deyərsən ki, Əlqəmə məsələn Əlqəmə orada məsəl üçün o yataq səhnələri var. Onu mən dostum yazıçı Səfər Alşarı mənə deyir. Deyir o yataq səhnələrini o qədər dəqiq yazmısan ki. Yəni o baxan kimi bilirsən ki, bu yaşanmış şeylərdir. Yaşanmış şeylərdir. İnsan yaşamadığı şeyi elə uydurub yaza bilməz. İndi o obrazlardan da ədəbiyyat, həyat ədəbiyyatın xam malıdır da. Yəni elə bil kərpic, armatur, sement, qum, daş ki, həyatdadır da, götürürsən, onlardan ədəbiyyat yaradır. İndi o adamlar gözümüzün qabağındadır da. Məsələn, tutaq ki, bir dəfə bu Erkin Qədirli bir söz demişdi. Demişdi ki, bu Milli Məclisdən bağlı ki, mən demokratik seçilməmişəm. Onu deputat yoldaşları tənqid eləyəndə Fəzali İbrahimli bir söz demişdi. Deyir, Erkin Qədir tənqid eləyirdi Erkini. Deyir, Erkin həm yeyir, həm də danışır. Bax, Fəzali İbrahimin dilindən çıxan o cümlə mənim yadımdan çıxmır. Üstündən 2 il keçib. Bax, o bir dənə cümlə həm yeyir, həm danışır cümlə. Azərbaycanın bütöv bir dövrünün mahiyyətini ifadə edən cümlədir. Əgər yeyirsənsə danışmaq haqqın yoxdur. Danışırsansa demək ac olmalısın. Bu qəribəsi odur ki, burada yeyənlər, ən çox danışanlar elə yeyənlərdir. Son illərdə ədəbi çevrədə demək olar ki, ən çox səs-küyə səbəb olan hadisələrdən biri də bu gənc şairlərin, gənc yazıçıların dünyadan vaxtsız getməyidir. Məsələn, 2-ci Mahmudu götürək, Mövludu götürək, Rauf Ranı götürək. Məsələn, Akşin Yenisey bizim bu gənc mərhum şairimiz haqqında, Mövlud haqqında gözəl bir poetik ifadə işlədib şeirlərindən birində. Deyir, bir nəfər özünü binadan atdı, göyə yollanırdı, yerə yapışdı. Mən bilmək istəyərdim ki, ümumiyyətlə, burada özünü bir nəfər binadan atır Əlqəmə romanında. Bu Əlqəmənin dostu idi, özünü binadan atan adam. Mən bilmək istəyirəm ki, bu sənin dostun Mövluddur, yoxsa Əlqəməni tək qoymaq istəməmsən? Belə bir obrazı yaratmaqda. Bilirsən, yəni söhbətimizin əvvəlində də dedim də mən ki, Əlqəmə, yəni özün də dedin ki, böyük, yəni 80% mənim özüm və həyatım, yaşantılarımdır. Onun dostu intihar eləyir və uzun müddət intiharı yamsılayır. Anası da zəng eləyəndə deyir ki, dostumun evindəyəm. Amma dostunun yıxıldığı yüksəklikdən aşağı başını sallayır. İntiharı yamsılayır, küçənin ortasına getdiyi yerdə qəfil ürəyim tutur, yıxılır, güya öldü, ölümü yamsılayır, belə bir şey eləyir. Təbii ki, orada məsələn Əlqəmə mənəmsə, intihar eləyən dostu da Mövludun obrazıdır da. Amma o epizodikdir, yəni Mövlud orada intihar eləyən adam obrazı yoxdur əsərdir özündə. Epizodikdir. Sadəcə o dostunun intihar eləməsi də onu depressiyaya salır, depressiyasını daha çox dərinləşdirir. Həyatı, belə deyim də, dərindən yaşayan, içki. Mən də 4 ildir indi içkidən uzaqlaşmışam, içəm. Yəni çox belə möhkəm içən vaxtlarım olub, içib depressiyaya düşən vaxtlarım falan. İndi məsələn bilirsən, bir yazıcının həyatı, yaşantıları. Məsələn, o yaradıcılığı ilə gəlir artıq nümunəyə çevrilir. Memuarlıq. Məsəl üçün, Dostoyevski küçədə yatan adam olub. Ki, məsələn, küçədə, tutaq ki,
yıxılıb yatıb küçədə at arabası gəlib üstündən keçib. Düzdür. Rusiyada o qədər küçədə yatan adam olub, at arabası gəlib bunun üstündən keçib. Düzdür. Və niyə bu yadda qalıb? Dostoyevski olduğuna görə də. Təbii, əlbəttə. Hə, indi mən tutaq ki, bir dəfə içib gəlib Targovda o McDonald's-ın qabağında güllər var. Girmişəm, gülün içində yatmışam, çünki gördüm çox yorğunam. İçən vaxtlarda. Hə, içən vaxtda. Gördüm çox yorğunam, çadamayacam. Girdim gülün içində yatdım. Səhər 6-dır, neçədir, gördüm o gülü sulayanlar yoxdur. Üstümə ya qışqırdım, gülün içindən çıxdım. Bunlar da bütün dəli oldu. Bu nədir o? Hə. İndi tutaq ki, o qədər gedir Targovda gülün içində yatanlar olub da. Yatanlar olub. Alkaşımı deyim, nə bilim, kimi deyim. Mən gələcəkdə böyük bir yadçı olsam, o həyatım haqqında maraqlı şeylərdən biri olacaq. Olacaq. Hə də, yəni belədir də, indi bu gənclikdə qarda yuxu tutub məni zoopark tərəfdə. Səhər yatmışam, gördüm ki, ağaca söykənib yatmışam. Gördüm ki, gözüm açılmır. Şaxta kipriklərimi yapışdırıb bir-birinə. Aha. Şeydə o Dostoyevskinin filmində var, o sən dediyin kimi qumar oynayır, çıxır Fransada olur. Balayına gəliblər, cibində artıq pulu qalmır, götürür. Ondan qabaq gəldiyi vaxtda Fransaya son qəpiyini qoyur parkdakı oturacağın altına. Birdən yadına düşür ki, o parkda mən keçən il ora qəpik qoymuşdum. Gedim görüm orada qalıb. Oradan da o qəpiyi götürür, amma adamın xüsusiyyətində o qədər qumarbazlıq var. O qəpi ilə gedir təzədən qumar oynayır, o qəpiyi də uduzur. İndi həyatda indi tutaq ki, gələcəkdə hər böyük bir yadçı olsam, nə bilim, belə falan. İndi bunların hamısı tutaq ki, maraqlı bir həyatın hansısa bir detal kimi maraqla qarşılana bilər də. Yoxsa böyük yadçı olmayansa adi həyat bir şeydir. O qədər onu küçədə yatan adam var, biri də sən. Yəni əlqəmə tərəkəmələrdə əlqəmə həlləm-qəllam adam deməkdir də, belə çevik, hazır cavab, əlqəmə ilə oynayan, belə gömdən əlqəmə. Adın kökündə o yatır da, əlləm-qəllam da. Deyir o, gəlir orada, nə bilim, uşaqları deyir əlqəmə ilə qorxudurdular, gözün çevirirdi, belə ağırdı, bax, əlqəmə gələcək. Gözü də biraz səhvdir. Spişkan, götürür, spişka ilə, nə bilim, fokus göstərir, nə verir və belə bir adamdır da. Orada hətta özün də qeyd etmişsən ki, uşağa yatmasa əlqəmə gələcək. Belə bir adamdır. Ağlama, daha doğrusu əlqəmə gələcək. İndi ədəbiyyat bilsən o əsəri 2 dəfəyə yazılıb. Nə qədər müddətə yazılıb bu əsər? Mənə elə gəlir ki, sən bu əsər belə detallı deyirsən ki, bu mənim yaşantımdır, gördüyümdür, filan ora-bura. Bir nəfəsə də yazılmış əsərə bənzər. 2 nəfəsə. 2 nəfəsə. Görürsən, ortada hissə olunur. Hə, ortada yox. Mən orada bir hissə var, o bilirəm haradır. Mənə elə gəlir ki, əsərin məncə biraz... O doğrudan da o əlyazma yanandan sonra bilmədim, onun dalını nətər yazım. Axı əlyazma gedirdi, əlyazmanı köçürürdü ora. Əlyazma da qutardı və dalın nətər yazacaq. Onu orada dayandı. Sonra 5-6 aydan, 1 ildən sonra ağlıma gəldi ki, elə onu götürsün, belə yazsın da. Ona görə o nəfəs hiss olunur ki, 2 nəfəsə yazılıb. Deyirsən ki, nə vaxtsa böyük yazıçı olsam, böyük yazıçı da daha necə olmalıdır ki? Məsələn, əsərdə nə qədər böyüməlidir? Yox, bir dəqiqə, mənim bir dənə deyəcəyim var, bunu arqument gətirəcəm. Əsərində Əlqəmədə bir dənə xəyanət təsviri var. Qazinin arvadı ərinə xəyanət eləməyə getməmişdən əvvəl onun 2 protez ayağını götürür, şifanerin başına qoyur ki, əri onun arxasında gələ bilməsin. Belə bir təsvir vermişsən. Elə bir ki, bir yazıcı kimi o qədər detallı bir xəyanəti, o qədər detallı təsvir eləmişsən ki, adamda yəni ağla bax, protezi götürüm, qoyum orada gizlədim. Bundan böyük yazıçı ola bilmərsən ki, bu təsviri vermirsən də. Məsələn, mənə bir xəyanətlə bağlı bir də Vladimir Nabokovun əsərində, Absurd komediyasında belə bir şey vardı. Ər-arvad gəlirlər, girirlər, yanlarında da dostu. Otel otağına girirlər. Deyirlər, bizdə otel otağı hamısı tutulub.
Deyirlər bir dənə yuxarı mərtəbədə bir otaq var, onun içində bir otaq var, amma o birisi otağa keçid ayaq yolundan olur. Xəyanət burada açılır. Gecələr kişinin qadını keçir bunun dostundan, otaqda sevişirlər. Bu da xəyanətin gözəl təsviridir. Gözəl təsvir vermirsən. Bilirsən, ümumiyyətlə Analoqsız nə ilə bir gəlir dəfə xəyanət təsviridir. o böyük yazıçı məsələsi çox şərtidir. Mənim zamanla məsəl üçün Yaxşı yazıçı deyək. bilirsən, bizdə belə bir şey var, böyük yazıçı, tərcüməyə hal böyük olan, 15-20 cild kitabları çıxıb. Bizdə belə mənasız ölçülər var, böyük yazıçının ölçüsü. Elə yazıçı var, 3 dənə hekayə yazıb. Tarixçi. Ədəbiyyat tarixində. Var. Bir dənə romanla düşən də var. Bir dənə romanla, məsələn, Pedro Páramo. Məsələn, ya böyük yazıçı anlayışı, məsələn, mən istəyirəm, əgər mən ədəbiyyat tarixində qalacamsa, istəyirəm belə balaca tərcüməyə halım olsun, belə. Bir yazıcıydı, küçədə kitabını satırdı, 5 dənə də roman, 6 dənə də roman yazdı, 7 dənə roman yazdı, 2 dənə roman yazıb. Və yaxud ağzına gələni yazıb, amma bir dənə romanı maraqlı alınıb. Sən yazdığın ağırlığı olsun da. O böyük yazıcı anlayışı belə gedirsən bütün Nobel mükafatından söhbət getmir, nə bilim gedib qalaq-qalaq əsərlərdən getmir. Nedir? Bu mənada məsəl üçün yeri gəlmişkən deyim ki, məsəl üçün elə adamlar var ki, mənim heç statuslarım məsəl üçün də kitablarımı oxuyub deyirsən statusların kitablarından qat-qat maraqlıdır. Elə adam var ki, kitablarımı oxuyub deyir ki, statuslarında özü, nə bilim, çox belə qeyri-ciddi adam kimi təqdim eləyirsən, amma sən çox ciddi yazıçısan. Yəni, bariyer, ölçü o qədər müxtəlifdir ki, şərtlər o qədər müxtəlifdir ki, məsəl üçün, kim indi, məsələn, Anar öz aləmində böyük yazıçıdır, düzdür. Biz indi onu eləyirik də, tənqid eləyirik, nə bilim, Anar böyük yazıçı anlayışına yox, Anar yazıçıdır. Azərbaycan tarixində qalacaq. Əlbəttə, onun da. İndi Anar, biz indi o ayrı xüsusiyyətlərinə görə tənqid eləyirik, o demək deyil ki, Anarın yazıçı olduğunu inkar eləyirsin. Yazıçıdır, onun üçün maraqlı əsərləri var. Amma indi, məsəl üçün, lokal bir yazıçıdır, lokal bir ərazinin yazıçıdır. Anarı, məsələn, Azərbaycanda böyük yazıçı hesab olunur, çıxardırsan Türk dünyasına. Türk dünyasına tanıyırlar da amma. Olur ortabab yazıçı da. Məsələn, Türk dünyasında Çingiz Aytmatov var. O da tanı. Sonra çıxardırsan Avropanın mərkəzinə aparırsan, olur nə bilim, az qala həvəskar yazıçı. Dala çəkirsən, böyüyür, qabağa təlirsən, balacalaşır da. Amma hər bir halda Azərbaycan ədəbiyyatı üçün böyük yazıçıdır da. İndi Azərbaycan ədəbiyyatı bu dövr üçün böyük sözü də biraz. Baxırsan, bu ümumi mənzərəyə baxırsan, da böyükdür. Görürsən, başqa kim var ki? Kim öz dövründə kim qalıb? Anar böyük, Zəkrəm də böyükdür, Elçin Əfəndiyev də böyükdür. Deyirlər, hərəsində böyükdür, bu könülləri xoş olsun da. Nədir bu böyüklüyün ölçüsü, nədir? Bir oxucunun rəyində, qəlbində yaşamaq, məsəl üçün, şeydir. Bir dəqiqə, mən yenə deyirəm, mənim ədəbiyyatla bağlı böyük xəyallarım, arzularım get-gedə, belə deyim də, solmağa başlayıb. Götürüb biz çox insanı, yazıçını belə müqəddəsləşdirməyi xoşlayırıq. Yazıçı, yəni ki, belə, yəni belə bir də görürsən ki, məsələn, biri oturur, gedir, şairlər zad da, bir qız sevir, gedir, qıza şeir yazır, gəlib şirkət, dövlət mənə ev versin, dövlət mənə pul versin, neynəsin. Neynəmsən, bir iki dənə şeir yazmışsan, artıq o süni intellekt səndən yaxşı yazır o şeirləri. Həqiqətən. Deyirsən, mahnı bəstəlir. İndi süni intellekt səndən yaxşı yazır o şeirləri. İndi süni intellekt indi 10 şeirlər yaza bilər də, süni intellekt mənim romanımı yaza bilər səncə? Yox. Hə? O qədər də mən süni intellekti şişirtmirəm də. Amma onların şeirlərini yaza bilər. Yazar, elə şeylər var ki, yazar da. Əzəlcin, Əlqəmiyə o xarakteri verə bilər süni intellekt. Yox. O detalı, nəzər üçün,
insanı gətirib, məsəl üçün Əkrəm Əylisinin bir cümləsi var. Uşaqlığın budaqlarının arasında bir nəğmə kimi ötüb keçdi. O Onu cümləni yazan süni intellekt Əkrəmdən oğurlaya bilər. Plagiat edə bilər. Hə, gətirəcək o cümləni və yaxud nə bilim Əkrəmdən götürəcək, tutaq ki, gətirəcək Kəramətin adı ilə verəcək. Kodlaşdırılmış fikirlər var da orada. Süni intellekt, yəni süni intellekt baza ilə işləyir də. Məsəl üçün götürür mən tutaq ki, Kəramət Böyüçöl bunu necə yazardı? Yazırsan, məsələn götürür deyir mən necə yazardı. İndi başqası mənim yazılarımı, kitablarımı oxumayıb, fikirləşir ki, bu şey eləyir də, qəşəng hekayə yazır. Mən oxuyanda görürəm ki, bu mənim öz cümlələrimdir. Amma biraz təxəyyül məsələsi də vardı. O süni intellektdə də sahə süni intellekt beynin qoşur mənim beynimə. Beynin qoşur cümlələrlə girir mənim beynimə. şərhli eləyir. Mənim kimi düşünməyə başlayır da. Məsəl üçün mən yazımda yazmışam ki, məsəl üçün filologiya fakültəsində oxuyurduq. Filologiyada da qızlar sayca üstünlük təşkil eləyirdi. Həmcins mübtədalı cümlələr kimi yan-yana düzülən qızların arasında vergülə oxşayan təktük oğlanları isə adətən hüquqa balı çatmayan kasıb balaları olurdu. İndi süni intellekt mənim bu cümləmi görür də internetdə çap olunub bu yazı. Düzdür? İndi götürüb buna deyirsən ki, şey eləyir, nə bilim, Kəramət Böyüçölün əvəzinə bir dənə hekayə yaz. O da götürür, məsəl üçün, qayıdır mənim o cümlələrimlə, girir mənim beynimə, ruhuma, üslubumu oğurluyur. O fason şeylər yazır. Amma mən baxan kimi bilirəm ki, bunu necə tutdu. Düz deyil, yəni elə-belə şey deyil o. Böyük, yəni texnoloji yenilikdir. Yəni mən onu kiçiltmirəm. Amma məsəl insana, yəni təbii intellekt ağzında süni deyirsən də. Ağzında yəni süni deyirsən. Sən dedin ki, Düzdür, bizim o qədər təbii intellektlərimiz var ki, süni intellekt ondan daha təbiidir. Azərbaycanda məsələn üçümüz ədəbiyyat təmsil edirik də. Azərbaycanda yazıçının rolu nə olmalıdır? Mənə elə gəlir ki, nəşriyyatlar ona kitab, roman sifariş verməlidir. Qəzetlər onu yazıya dəvət eləməlidir. Adam səhər tezdən yuxusundan durmalıdır. Bəlkə düşüb həyətdə biraz gəzib, qalxıb yuxarıda bir kofe içib, otağına çəkilib yazısını yazmalıdır. 1-2 saat kitab oxuyub, o mühiti yaratmalıdır özünə. Azərbaycan yazısı bilmir pul qazansın, bilmir sən dediyin kimi ev siyahısına özünü nətər ora ilişdirsin ki, ona ev versinlər. Belə hallarda adam tükənməlidir də məncə. Sənə kitablara baxıram, məsələn, Azərbaycanda neçə dənə məşhur nəşriyyat var ki, adların ayrı-ayrılıqda çəkmək istəmirəm. Dəfələrlə deyirəm, mən danışmaqdan yorulmuşam. Məsələn, mən nə qədər adamları müsahibələrə çağırır, mən getmək istəmirəm, danışmaq istəmirəm, yorulmuşam. Mən əgər, tutaq ki, bir adam mənə desə ki, məsələn, sən o kitabları satıb dolandığın pulu, oradan qazandığın pulu, məsəl üçün, sən filan yerdən qazanmaq şəraiti yaradırıq, ümumiyyətlə Facebookdan da çıx get. Gedərsən. Heç vaxtda müsahibə vermə. Gedərsən. Gedərəm. Deyirəm, mən ki, gedim, oturum orada, məsəl üçün, bilim ki, məsələn, mənim ehtiyaclarım ödənilir. Bu da elə ehtiyac ödənməkdir. Ehtiyaclarım ödənilir, tutaq ki da, məsələn... Nəşriyyatın kitab sifarişi sənə. Məsələn, oturaram orada, kitab yazaram. Ümumiyyətlə, bu sosial şəbəkələrdə vaxt keçirmərəm, müsahibələr vermərəm, enerji sərf eləmərəm. Danışırsan orada indi, nə bilim, biri bəyənir, biri bəyənmir, biri nə halaldır, kera ürəksən, biri də... Əsas şübhə kodlaşasan da. Kera kimdir, nə bilim, bunu nə şişirtmisiniz, nə bilim, belə danışır. Danışdıqları biraz möhkəmləndirib yazı üzərində işləyir. Bu da istərsən, istəməz sən qabağına çıxır, telefonda vərəqləyirsən, biri mənfi təsir edir, biri müsbət təsir edir. Sən Azərbaycanda məşhurluğun arxasında ciddi maddi sosial baza dayanmayanda o məşhurluq sənə əzab və əziyyətdən başqa heç nə vermir. Yəni nədir ki, nə olsun da, yəni bu adamlar geçsən küçədə, biri qolundan tutub bu zədə artır, o kəramət, bir dəmə şəkil çəkdirək, görsən nə qədər enerjin gedir, nə qədər vaxtın gedir.
Sevdiyin bir qızı küçənin ortasında qucaqlamaq istəyirsən, deyirsən, ha, indi şəkilimi çəkib TikToka qoyacaqlar, yəni orada deyəcəklər, ha. Biri sənə ziyalı adı qoyur, biri sənə boynuna məsuliyyət yükləyir ki, sən mənim ziyalımsan. Mən sənə nə vaxt demişəm sənin ziyalınam? Küçədə kitab satan bir adamım, çıxıram, sənin kimi, mənim kimi müsahibə vermək, söz danışmaq azadlığım var. Biraz laf əvvələ getsək, 60-larda, 90-larda həmin yeniliklə, məsələn, bu yenilikdən qarşılaşmamışdım. Sənin romanında ana xəttin həndəsi fiqurlar üzərində kodlaşdırılmasını gördüm. Çox maraqlıdır ki, niyə üçbucaq? Üçbucaq, hə? Niyə üçbucaq? Özü hətta tərəflərində bərabəryanlı, belə həndəsi bir üzərində işləyir. Olub şəhərdə gəzirdim, mənə maraqlı gəldi. Arada da onu belə kimlərinsə başına vurur, o üçbucağı belə ölənlərin. Məsələn, İçəri şəhər metrosunun formasına bax, üçbucaq. Koroğlu metrosunun formasına bax, üçbucaq. Eyni gündə şəhərdə gözümün qabağına çoxlu üçbucaqlar göründü. Bunlar təsadüfdür, nədir? Bunlar niyə üçbucaq formasındadır? Ona görə də orada elə bu üçbucaq və götürüb o adamın başına o şey var orada. Hətta, amma deyəsən, əsərin bir yerində Səttar da onu təksib edir də. Deyir ki, üçbucaqlılar deyil əslində onun adı. Əsərdə elə bir söhbət var. Siz nə vaxt oxumusunuz? Mən tezə oxumuşum onu. Mən onu axırıncı dəfə, mən heç öz... Yadımdan çıxmış ki, belə bir kitabım var, hə? Mən onu 2018-ci ildə yazmışam, amma oxumamışam, ancaq yazmışam. İndi siz gedib orada elə detallarla danışırsınız, mənim yadımdan çıxıb o. Məsələn, o intihar səhnəsi, sonra o şeylər deyirsiniz, birdən yadıma düşür ki, doğrudan orada elə şeylər var. Bayaq dedin, o romanla bağlı biraz danışmaq istəyirəm. Nizami verilişə gəlməmişdən əvvəl mənə deyir ki, Kəramətə elə sual verək ki, Kəramət özündən elə bir ki, başqa verilişlərdə kimi özündən danışmış kimi çıxmasın. Dedim, bunun xeyri yoxdur. Romanın içində yəni adamın özüdür. Hətta biz nə desək yenə də qəribə ədəbiyyata çıxacaq, yenə özünə çıxacaq, onun o düşüncələrinə çıxacaq. Bunu orada bayaq dedin, Asudə ilə Əlqəmənin münasibəti mənə belə natamam münasibət kimi gəldi. Sən dedin, o sevgi deyil. Onsuz da mən də bilirəm ki, o sevgi deyil. Bir kişinin bir qadına qarşı duyduğu ehtiras mı deyim, onu da hiss eləmədim. Adam qız yanında dizi çılpaq əyilir, oturur, qalxır. Bu adam romanın üçün oradan parçalar seçir. Mən başa düşmədim ki, Əlqəmə üçün o niyə gedir Cəfər Cabbarlı hekayənin yanında inadla o qadını hər gün gözləyir. Ondan bir ehtiras qarşılığı yəni, Əlqəmə üçün asidə sevgi rəmzidir, yoxsa bir hər hansısa bir ehtiras rəmzidir? Sevgi yox idi orada. Özü dedi ki, ehtiras da yox idi orada. O bilirsən, o qədər kimsəsizdir ki, o qədər dərin depressiya içərisindədir ki. Yəni, orada biz öyrəşmişik də, məsəl üçün, o realist əsərlərdə kişinin məsələn, sevdiyi qadına duyğular var və o duyğular əsərdə yazıçı qələmində get-gedə müqəddəsləşdirilir. Oxucu da bilir ki, bu bunu sevir. Və yaxud nə başqa bir qadına münasibəti tutaq ki, tamamilə ehtiras ötəri hisslər üzərində qurulur və get-gedə qələm bədii lövhələrlə o hisslər, o duyğular orada göstərilir. Sən bilirsən ki, hə, bu kişinin, bu obrazın qadına münasibəti nədir, bunun nədir, bunun nədir. Amma burada bunu bilmirsən. Və insan həyatda belə də olur da, çox qarışıq duyğular olur. Sən bir qadına münasibətinə ad qoya bilmirsən. Bilmirsən buna münasibəti nədir, sən bunu sevirsən, yoxsa buna fahişə kimi baxırsan, yoxsa, məsələn, atırsan, çıxırsan, gedirsən, sonra oturub darıxırsan ondan ötürü, təsəvvür edirsən. Çünki bu kişinin içində bir hakimiyyət, məsələn, elə qadın, belə deyim də, görürsən ki, məsələn, sənin dərdindən ölən qadının çox laqeydsən də buna qarşı. Çünki dərdindən ölür axı ona görə. Səni atıb gedən qadına, səni xəyanət edən qadına ötürü ürəyin partlayır. Xəyanət elə bir sevgi prosesini biraz da sürətlənir. Öyle də, indi əslində bu nədir? Kişinin içində bir hakimiyyət əzmi olur. Gedən qadının üzərində hakimiyyətini itirir. Bərpa eləməyə çalışır. O öz hakimiyyətindən ötürü darıxır.
yanındakı qadın üzərində isə hakimiyyəti qalır deyin ona laqeyddir. O qadın getsə, bu müddət sonra indi ondan ötürü darıxacaq. İndi ondan ötürü darıxacaq. Yəni bu biz adına sevgi dediyimiz duyğular, nifrət dediyimiz duyğular bizə məsəl üçün elə belə mənasız formada təqdim olunub ki, elə bilən ki, sevgi vurma cədvəli zaddır nədir? Bunu bax filan şeyləri eləyirsənsə, sən sevirsən. Adam darıxa da bilmir. Hə, filan şeyləri eləyirsənsə, demək bu sevmirsən, sevgi deyil. Var elə. Yəni bu çox mürəkkəb bir məsələdir. İnsan çox vaxt hisslərinə, duyğularına özü də ad qoya bilmir. Nədir sənin bu hisslərinin adı? Sevgi də qovuşulmayanda sevgidir də, hə? Səncə Sevgi qovuşulmayanda yox, indi qovuşulanda da sevgi ola bilər. Qovuşulmayanda da sevgi ola bilər. Məsələn, manis nədir? Manis sənətkarın saxtasına deyirlər də. Sənətkarın saxtasına manis deyirlər. Məsələn, sevgin yaltaqlıq nədir? Sevginin saxtasına yaltaqlıq deyirlər. Düzdür? Mən bunlara belə təsnifləndirmişəm, tərif vermişəm. İndi sevgi də məsələn üçün bir adam var sevir və adam var ki sevən adam kimi görünür və sən onları bir-birinə fərqləndirə bilmirsən. Maraqlıdır. Çox çətin mürəkkəb məsələ. Həyatın hər yerində belədir. Bir gün Ramiz Rövşənin üslubunda, intonasiyasında şairlər şeir yazır. Ramizin özündən yaxşı yazır. Amma elə bilirsən ki, o şeir Ramizindir. Bizim bir cavan bir şair var, bütün günü şeir paylaşır. Mən buna dedim, öz şeirlərini paylaşdı. Ramizin niyə paylaşdı? Deyir, özüm yazdım. Görüm, həqiqi özün yazım. Xət yaradıb da onda. Sən sözü qoyub sözə müqayisələr üçün bunları eləyirəm. Məsələn, sevgi də o qədər mürəkkəb məsələdir. Sən orada məsəl üçün insan məsəl üçün sevgisini necə ifadə eləyir? O çox dəhşətli məsələdir. Qətllə ifadə eləyə bilər sevgisini. Adam var sevgisini diqqətlə, qayğı ilə ifadə eləyir. Adam indi o qətl öldürən o deməkdir sevmir. O qədər mürəkkəb məsələlərdir ki, sən bunu belə adi oturub o vedrəni ağız üstə çevirib məhəllədə oturub simşqa çıxlayan arvadların məntiqi ilə baxa bilməzsən axı buna. Yəni sevib qatil də ola bilərsən. Hani o Otello sevdi qatil oldu da. Nətər oldu ki? Yəni əlbəttə o çox məsəl üçün deyir, məsəl üçün soruşurlar bizdə məsələn sevib ailə qurmusunuz, o da deyir hə. Amma sevgilər ədəbiyyatın mövzusu ola bilməz. Sevib ailə qurmusunuz, o da deyir hə. Və ya indi o deyir də, indi seviblər bir-birlərinə xoşlar gəlib, bir-birləri üçün belə mini fədakarlıqlar zad eləyiblər. Sevgilərini legitimləşdirmək üçün də. Biraz belə dramaturgiya qatıblar sevgiyə. Bir-iki dəfə küsüb barışıblar. Başa belə bir xatirə düzəldiblər özlərinə, keçmiş düzəldiblər özlərinə. Biraz yaddaşların zadını doldurublar, gib yaşayırlar da. Onlar ədəbiyyat mövzusu ola bilməz axı. Ədəbiyyat faktı ola bilməz o. Ona görə də sevgi, hissləri, duyğular, əlqəmiyə gətirirəm söhbəti. Asudə ilə əlqəmə. Əlqəmə də, əlbəttə, asudə də, əlqəmə də, orada məsələn, asudə də həyatdan iyrənib. Orada mənim çox maraqlı detallar var, o asudə gəlir. Evdəkin deyirsən? Yox, o gəlir orada qadınla bağlı belə çox şeydir, o da maraqlı bir affekt vəziyyətdə, içkili vəziyyətdə yazmışam o şeyləri. Bilirsən, içki o vaxtı möhkəm içirdim 2018-də. İçki səni elə bir yerə aparır, çıxardır ki, oradan qayıtmaq istəmirsən. Bütün belə faciəvi yerlərdir da. Elə bil möhkəm külək əsir, 20 mərtəbəli binanın teyində belə sütunlar üzərində gəzirsən. Bax o, yıxıla bilərsən, hər şey ola bilər. Bax, içki səni aparır. O dediyin hissələr hansı hissədə idi? Məsələn, orada Asudəni bir sonda görürəm ki, oğlu olur axırda. Kərəm. Atası kəndə gəlir. Bir dənə kitab ver. Buyur. Elə indi baxan kimi gəlir. Yox, mənim üçün maraqlıdır həqiqətən. Bir gəlir Əlqəmənin evində görüşürlər və özü çox maraqlıdır. O hissə niyə tamamlanmayıb?
Onu elə özü Bir də Asudanın görürsən. oğlu Kərəmlə bağlı olan hissə var. Cəfər Cabbarın heykəlinin yanında mənə baxırdın, ha, yadındadır. Mən o baxışlardan həzz alırdım. Nəinki yatdığım kişilərdən. Təsəvvür edirsən? Hə, onun evində olanda deyir. Evində olanda deyirəm, evində olan. Məsələn, tutaq ki, o çünki elə məsəl üçün orada var, məsələn, qadın soyunur lüt gözünün qabağındadır. Sən ondan heç bir etiraz, təsir yarad, hə? Hətta şəhvət hissi olmur. Təsir yarada bilmir. Amma bir də görürsən ki, ağzından bir söz çıxır. Söz səni dəli eləyir. Söz səni etirazlandırır. Təsəvvür edirsən? Lütbədən yox. Söz səni təsirləndirir. Bax orada o Asudə ona nə deyir? Deyir ki, mən sənin deyir baxışlarından aldığım həzzi o yatdığım kişilərin heç birindən, o fahişədir də Asudə. Deyir, nə qədər kişilərindən yatıb. Sən deyir, o küçədə bir dəfə mənə baxırsan, ha, o baxışlardan aldığım həzzi, o kişilərin heç birindən almamışam. Kişilərin məqsədi başqadır, amma bunun da məqsədi tam bəllidir ki, Ərqəməd ona niyə elə baxır? Bayaq o sualı verirdim ki, Ərqəmənin məqsədi nə idi? Ona niyə elə baxırdı? Aşiq deyil idisə, Qarışıq hisslər, qarışıq duyğular. Verilişin yavaş-yavaş sonuna yaxınlaşırıq. Sənə bir sualım da var. Bu yazıçı hansı yazıçı bir əsrin yox, bütün zamanların sənətkarı ola bilir? Dostoyevski nəyə görə məsələn Dostoyevski olub? Dostoyevski həmişə o yoldaşına da bir söz deyirdi. Deyir, mənim həmişə içimdə belə bir təşvişlə yaşamışam ki, sanki mən kimisə öldürmüşəm və məni dünyada axtarırlar. Bir qorxu içində yaşadım, amma bu qorxunun səbəbini tapmadım, narahatçılığın səbəbini tapmadım. Ay Bahəddin, bu həssasiyyət ki səndə var, bu hisslər səndə var, həyatı öz canında, cəmiyyəti, tarixi öz canında hiss eləyirsən, yaşamaq çətin olurdu adama. Yəni bizən qıraqdan baxan elə bilir ki, məsəl üçün zövq alırsan bu şeylərdən. Bu şeylər belə deyim ki, aktyorsansa zövq ala bilərsən, aktyorluq eləyirsənsə zövq ala bilərsən. Yəni sənin ədəbiyyat səni unudulmaqdan qoruya bilməyəcək də. Məni kitablarıma görə tanıyan adamlar çox azdır. Məsələn, mən tanıyan, Mən də onu deyirdim. Sənin keçən dəfə sözü üzr istəyirəm. Keçən bir verilişin altında hər şey şünasda bir xanım bir rəy yazmışdı. Dedi ki, mən sizin heç vaxt kitablarınızı oxumamışam. Nəyə görə oxumamışam? Belə bir sual da verir özünə. Çünki yazılarınızla danışığınız arasında uçuruma düşmək qorxusu var mənim. Çox dərin sözdür bu. Yəni bu adam oturub gör nəyə fikirləşir. Qorxur ki, kitablarımdan o məsəl üçün enerjini ala bilməz. Deyir, mən o danışığınızla yazılarınız arasında uçuruma düşməkdən qorxuram. Yəni adamın belə bir qorxusu var. Bax bu oxucudur. Bəlkə oxuyandan da bəlkə qat-qat daha dərin adamdır. Kəramət səninlə bağlı düşünən bir adam kimi. Maraqlıdır. Kəramət, çox sağ ol gəldiyin üçün. Təşəkkür Verilişimizin artıq sonuna gəldik, çıxdıq. Var olasan, sənə bol-bol nə qədər də sakit bir həyat. Xahiş edirəm mən uğurlar zad arzulama. Sənə Mən xahiş edirəm ədəbiyyatda uğurlar arzulama. Amma mən istədiyimi deyirəm və sənə uğurlar arzulayıram. Və verilişimizin sonunda müəllifin yazdığı əsərdə Ərqəmə romanında obrazın dilindən bir hissəni oxumaq istəyirəm. Müəllif burada obrazın dilindən yalvarır ki, mənə nadanlıq dərmanı ver. Qəflət yuxusuna gedim, ayılmayım. Bu qədər ayıq, bu qədər oyaq yaşaya bilmirəm. Hər yan psixoloji qəlpələr, psixoloji toz dumandır. Əl atıb öz üstümdən çölə çıxmaq istəyirəm. Sağ olun, sağlıqla qalın. Gələn görüşlərə dək.